Hörmətli Kanal 13 izləyiciləri, biz bugün Bakı şəhərində parkların birində belə bir sorğu keçirmək qərarına gəldik. Əgər sizə şans verilsəydi, alternativ ölkə kimi hansı ölkədə yaşamağı seçərdiniz? Onlardan bəziləri problemlərin çox olmasına baxmayaraq Azərbaycanda yaşamağın üstünlüklərini bildirdilər. Bəziləri isə sosial problemləri səbəbindən xarici ölkələrdə yaşamağı daha üstün bildilər. Gəlin birlikdə onların öz dillərindən eşidək. Hansı ölkəni? Rusiyanı. Nə? Çünki oranı sevirəm. Tərsinə, yəni xoşum gəlir oranı. Oranı sevirəm. Onun üçün. Yəni Azərbaycanda niyə yaşamaq istəmirsiniz? Azərbaycanı sevirəm, yaşamaq istəyirəm. Sadəcə seçim şansım olsaydı oranı seçərdim. Çünki qohumlarım da var orada. Çünki onlar üçün getmək istəyirəm, orada yaşamaq istəyirəm. Sosial problem deyildi. Çünki orada biraz dolanışdılar, yaxşı da onun üçün. Burada biraz çətindir. Azərbaycanda yəni hansı çətinlikləriniz var? Məsələn, siz daha çox Rusiya meyllənirsiniz. Azərbaycanda çətinlik odur ki, maaş burada çox az verirlər. Çünki özüm satıcıyam, 300 manat maaş işləyirəm, amma orada yeri gəlsə 600-700 manatdır. Onun üçün ora sərf edir. Yəni dolanışıqsasını ora sərf edir. Çünki mənim orada tanışlarım çoxdur. Yəni görüm yaşayışları çox yaxşıdır, normaldır da. Yəni burdakı kimi deyil. Məcburiyyət qarşısında biri mən elə satıcı işləyirəm 300 manat maaşa, yəni güclə dolanıram. İstəyirlər xarici dildə, görsən rus dilli istəyirlər, deyir xarici dil olmalıdır, müştəri görsün, deyir xarici vətəndaşları gəlir, onlarla necə məsələn ünsiyyət quracaqsınız. Onun üçün yəni önəm verirlər o şeylərə. Hansı şey? Kanada. Nə üçün? Kanada nisbətən burdan daha normalini, yəni necə desəm, yaşam olaraq, həm də ki, həyat bağım olaraq daha yaxşıdır. Yəni Azərbaycanda yaşamaq niyə çətindir ki? Çətin deyil, sadəcə sevdiyim ölkədir. Sərbəstliyinə görə. Daha sərbəstdir, insanlar daha mülayim və Azərbaycana nisbətə anlayışlı. Həm də ki, necə desəm, Kanada Azərbaycan nisbətən gözəlliyinə görə daha yaxşıdır, can çəkicidir. Amerika. Nə üçün? Bax, səbəblərini də açıqlayın. Ekonomiyasına görə yəqin Amerika var, deyil. Nəyə görə Azərbaycanda yaşamaq istəmirsiniz? Yəni, nəyə görə? Başqa bir şəhər fikirləşirsiniz? Gənclərə qarşı, yəni, bu iştizaddır, maaşı da yüksəkdir, həm də ki, Azərbaycan baxanda yəqin yaxşıdır da. Azərbaycan nəyə pisindəsən? Ekonomiyasının gənclərə qoyduğu, yəni, biz burada oxuyuruq. Diplom da olandan sonra bizim işləyəcəyimiz yerlə maaşı ora baxanda qat-qat azdır. Azərbaycan. Nə üçün? Ya xarici ölkəni istəmirsiniz? Yox, Azərbaycanda doğulub böyümüşük ona görə. Necə rahatçılıq, sakitçilik. Avropa, Amerika, belə. Nə üçün? Nə bilim, bəlkə ora rahatdır mənim üçün. Rahat gələr. Şərait, yaşamaq. Çox çətindir. Nə bilim, ailə problemi, uşaq problemi, nə bilim, nətər deyim, özüm sardan çox problemlər var. Hansı sosial problemləriniz var? Dilə gəlsin, istəyirsiniz? Sosial pulla bağlı, hə? Hə, sosial maddiyyat problemləriniz çoxdur. Maddiyyat, hə, əlbəttə ki. Özüm işləmirəm, yoldaşım işləyir, yoldaşımın əlinə baxırıq. İki uşaq saxlayıram, məktəblidir ikisi də, belə. Yəni, ehtiyacları çoxdur, özümün ehtiyaclarım çoxdur, çatdıra bilmirik. Elə Azərbaycan, Bakı məncə ən yaxşı yaşamalı ölkədir. Niyə görə? Niyə hər şeyimiz var da, şişallı. İşləyə bilən adamlar, yox, çətinlik yoxdur. Belə ya, boş-boşda gəlib çayçıda oturub, sonra deyib, iş yoxdur demək, o başqa məsələ, belə amma yoxdur. Mən özüm burada xaldenkləm vardı. Necə? Fotoqrafam, belə burada da xaldenkləm vardı, Marajlı xaldenkləm. Yəni, dolanışıq var da? Niyə yox, şiş oldu. Türkiyənin. Nə üçün? Öz millətimizdə onun içində yaşamaq istəyirdim. Yəni, Azərbaycanda yaşamaq öz millətimizdə? Yəni, Azərbaycanda yaşamaq istəmirəm. Niyə açıqlayın da bu səbəblər? Zəifçilikdir, kasıbçılıqdır, heç də yoxdur. İş var mı? Güc var mı? İş yoxdur, güc yoxdur. Elə yaradan hambalçılıqdır ortalıqda. O da olanda olur, olmayanda olmur. Mənə nədən dolanırsınız? Nəyə dolanırsınız? Elə o dolanmaqdır ki. Türkiyəni. Nə üçün Türkiyəni seçmək istəyirsiniz? Çünki burada maraqlanan yoxdur. Qapını açan yoxdur. Ona görə oranı seçərdim. Niyə qədər atam haralara nə qədər məktub yazıb verib, heç birinə baxmayıblar. Problemim uşaq vaxtı qızdırma keçirdik, ondan sonra dabanlarımı qaldırdım, götürər apres elədilər, qorçiyə barəm elədim, lap belə pis üçünə qoydum.
buna görə belə. Pensiya alırsan mı? Hə. Nə qədər pensiya alırsan? 350 manat. Dolana bilirsiniz bunu? Müalicə dərmanlar bu görə olmuyor ama qəşəngdir. Müalicə dərmanlar. Hə. Öhd eləyir mi pul sizə? Amma belə də. Təbii ki, Azərbaycan ölkəsi sərdir. Çünki Azərbaycanda doğulmuşam, orada dünyaya gəlmişəm, orada oran suyunu içib, oran çörəyini yemişəm. Azərbaycanı seçərdim, bəli. Burada yaşamaq istəyirsiniz? Bəli, konişni. Dolana bilirsiniz mi? Yox, bir dənə dolana birisini deyəndə o söz maraqlıdır, cavablandırım da o sözü. Mən bu saat 3 dənə üzr istəyirəm, oğlum var. 3 dənə vətənə əsgər yetişdirirəm. Heç yandan kömək yoxdur da o uşaqlara. Yəni bir dənə oğlum var 14 yaşında, biri 13 yaşında, biri də 3 aylıqdır. Düzdür. Elə bir ki, heç yandan kömək yoxdur. Bir dənə gen də deyirəm. Vətənim üçün yetişdirirəm. Əsgər, üçü də oğlan uşaqdır. Bir dənə xahiş eləyərdim ki, prezidentimizdən bir dənə uşaq pulunu bərpa eləyək. Bir dənə onu xahiş eləyərdim. Bir də cəmaata, yəni ancaq onu də, ancaq uşaq pulu, başqa heç nə deyə bilmərəm. Ancaq uşaq pulu. Mən Azərbaycanda. Nə üçün? Azərbaycan müstəqil dövlətdir. Ona görə həm orada həm də təbiəti gözəldir. Ona görə. Azərbaycanda ödənilir, bəzən çatışmamazlıqlar da var da. Nə olar deyil. Məsəl üçün bir balaca indi bu üzr istəmə danışırıq. Ona görə ki bu ümumi bu dünya ölkələri belə deyək də müharibə şəraitindədir. Ona görə də bizdə də çətinliklər var. Ona görə yəni bu bir balaca Allahın köməyindən düzələr də bütün belə görsənir. Mən elə bilirəm. Gələcəyimiz yaxşı olacaq. Maaş pensiya var mı? Maaş var, pensiyama da az qalıb. Yəni işləyirdim, indi çıxmışam. Məşəbək yerdə çıxdı. Hə. Saxraşa nə gedir? Mən nədədir, dolanışıq var? Dolanışıq bəli var. Var, şükür Allah var. Özü də masaldandır. Təsərrüfatım var. Dediyin kimi də Azərbaycan yaxşıdır. Çünki Hollandiyaya gedən çoxdur. Yaxşılardır da. Qazı işləyirdim, mən də saxraşa düşəyim. Saxraşa. Hə. Pensiya da almıram da, pensiya da almıram. Mənə orada bir işçilik de, işçilikada zatda. Şimdi bəzi məcbur idi, roşağı saxlayak. Ne bələr zadı ya. Elbette ki Azərbaycan. Ne üçün? Öz vətənimdir, doğma yurdumdur. Ona göre seçerdim Azərbaycan. Azərbaycan seçerdim. Burada necə işləyirsən? Bəli. Dolanışıq var? Bəli. Ne kadar maaş alırsın? 600 manat. Dolana bilirsən bununla? Bəli. Azərbaycandan çox razıyam. Öz vətənimdir, öz qüruru vətənimdir. Ona görə də Azərbaycanı seçirəm. Başqa ölkəyə də ehtiyac yoxdur. Vallahi öz elə vətənimdə yaşamaq istəyərdim. Azərbaycanda gedərəm. Burada dolanışıq yoxdur ki? Yox. Danışın da bu barədə. Niyə yox? Vallahi mənə danışın. Burada dolanışıq yoxdur da. Vallahi yoxdur. Olsaydı yoxdur. Amma dolanışıq var ya, işləyən qadın üçün, işləyən insan üçün var. Amma elə yerlər var ki, yəni bizim yaşımızda çoxu götürmür. Yəni indi məsələn mən yaşlı qadınları götürmürlər. Nəyə görə? Hamısı cavan axtarır. Nədə cavan alırsan? Yox, mən elə ki işləmirəm, ailəliyəm. Amma ki vallahi işləmək istəyərdim. Prosta ki maaş sərf eləmir. Kvartirant qalıram kirayə. Nədə maaş təklif eləyirlər? Hələ ki təkliflər çox olur. Prosta ki adam qorxur da məsələn. Elə evlər var ki, gedirsən məsələn kimisə evində işləməyə, kimisə evində məsələn dayı işləyirsən, kimisə sən nə tərəfdar eləyirlər. Elə bir ki, nə olsa insan kasıb olanda kasıb insan deyil bəyəm. Kasıbla elə davranırlar ki, adama təsir eləyir. Adamın ürəyi ağrıyır, adamın içi ağlayır. Almaniya ilk növbədə. Nə üçün? Hər halda burdan daha yaxşıdır. Hər bir şeyinə görə. Buran nə? Çox şey. Danışın nə olar? Məsələn nədən başlayaq? Gündəlik yaşamdakı gündəlik yaşamla bağlı olan şeylərdə tutmuş alacağımız qida, nə bilim kommunal ödənişlər və s. maaş, hər bir şey. Məncə kifayət. Bəli. Nə qədər maaş alırsınız? 500 manat. Dolana bilirsiniz bunu? Xeyr. Və necə dolanırsınız? Pis. Deyin, dolar. Valla, pisdən başqa nə deyim? Açıqlayın da nədir, nəyi pisdir? Pisdən normal insan kimi yaşaya bilmirik. Yəni gənc kimi yaşaya bilmir.
Başqa nə deyim sizə? Nə istirahət eləyə bilirsən? Gələcəyə heç bir ümidin yoxdur. Ailə qurmaq istəyəcəksən, o uşağın gələcəyi ilə bağlı heç bir yaxşı bir şey vəd eləmir bu ölkə sənin üçün. Ona görə bu qədər. İngiltərədə. Nə üçün? Nə bilim, xoşum gəldi ora. Şəkillərinizə də baxmışam, eləmişəm. Niyə Azərbaycanda yaşamaq çətindir? Yox, belə Azərbaycan da yaxşıdır. Yəni gəzməyə zədə belə İngiltərə. Məsələn, Azərbaycanda gənclər, məsəl üçün, nədən dolanırsınız boş vaxtınızda? Necədir vəziyyət? Maddiyyat, iş, güc var? Maddiyyat belə də, yəni, tam süper deyil. O baxımdan mı seçirsiniz İngiltərə? Yox, belə, gözəlliyi baxımından. 350. Məsələn, deyilsə ki, xarici ölkədə sənə 1000 manat verir. Mən gedərəm. Yəni, maddiyyat üçün gedərsən? Yə. Belə də, normal şükür. Dolanışıq. Yəni, nəfsinə yaxşı. Azərbaycan ümumi gəncləri məşğuliyyəti üçün, iş üçün, gələcək karyerlərini rahat şəkildə fikirləşə bilirlərmi bugün Azərbaycanda? Bəzi yerlərdə olur, bəzi yerlərdə olmur. Bir gənc olaraq ümidin varmı? Gələcəkdir inşallah. Olar. Rusiya, Azərbaycan ilə. Nə üçün? Elə hər şey üçün. Nə üçün? Yaşamaq üçün gözəl ölkə Rusiyadır mənim fikrimcə. Maddiyyat baxımdan, sosial problem? Elə maddiyyatda, hər bir cəhətdən. Niyə getmək istəyir bu gün gənclər xarici ölkələrə? Xarici ölkələrə çünki yaşamaq çətindir. Çətinlik. Deyil də, o çətinliklər deyil. Çətinlik, məsəl üçün, işlə bağlı, yaşayışlə bağlı, çox da. İşləyirsən? Bəli. Nə qədər maaş alsın? Maaş deyil, fərdi işləyirəm. Usta işləyirəm. Dolana bilirsiniz? Belə də normal. Yəni, sırf maddiyyat baxımından getmək istəyərsiniz də həm də? Bəli, hər cəhətdən getmək istəyərəm.